Hər vaxtınız xeyir olsun, hörmətli izləyicilər. Bu gün biz sizə Xırdalan şəhəriyik. Xırdalan şəhərində Mərkəzi Prospekt yolunun tam kənarında çox gözəl bir binada yeni tikili 16 mərtəbəli binanın 6-cı mərtəbəsində 3 otağa düzəlmə şəxsi istifadə üçün təmin edilmiş mənzil təqdim edirəm. Təqdimata başladığımız otaq mənzilimizin qonaq otağıdır, zalıdır. Bina tam yaşayışlı bir binadır. Bütün kommunallar mövcuddur. Kombisi burada yığılıb. Qaz, su, işıq binada daimidir. 24 saat mühafizə işləyir ki, kilifti var. Metlok olan hər bir hissə mənzildə istif oldu. Koridorumuz giriş qapısıdır. Burada yerləşir mənzilimizin mətbəxi. Mətbəx mebeli var. Hazır köç yaşa mənzildir. Burada yerləşir yataq otağımız. Burada belə bir mebel var, qalır. Mənzil alıb rahatlıqla 400 manata kirayə də vermək olar. Burada yerləşir uşaq yataq otağı. Bu yataq otağında pəncərəsi koridor açılır. Bütün otaqlar dəhliz açılır. Burada isə yerləşir sanitar qovşaq, aksesuarlar quraşdırıb hazırdır. Qiymət 87 min manatdır. Sənəd şirkət daxili müqavilədir. Tam etibarlı şirkətdir, tam güvənli şirkətdir. Yaxın bir müddətdə bina kupçayla təmin edəcək. Ətraflı məlumat üçün bu zəng eləyə bilərsiniz. Kanalımıza abunə olmağı unutmayın. Bugünə bu qədər. Sağ olun.